Anaların haqqını biz qaytara bilmərik. Gözümüzün üstündə gəzdirib saxlasaq da. Anaların haqqını düz qaytara bilmərik. Vurub, çıxıb fərqini hər cürə yoxlasaq da. Anaların haqqını biz qaytara bilmərik. Yuxusuz gecələri, narahat gündüzləri. Qabağından dillənib söz qaytara bilmərik. Bizə dərs olmalıdır anaların sözləri. Təsadüfən harasa gedib düşsək aralı, elə bil tikan üstə oturarlar analar. Qaydanda görərik üz gözləri saralıb, bizi görüb sevincdən tutularlar analar. Gecələr tez-tez keçib otağa yoxlayarlar. Biz yatanda üstümüz açıq qalmasın deyə. Çətinliklər olsa da heç nədən qorxmayırlar. Balaları da baxıb dözümlü olsun deyə. Eşitsə balasının başına bir iş gəlib, heç düşünməz özünün səhhətini analar. Yaşlarının üstünə vaxtından tez yaş gəlib, qazanıb bu dünyada cənnətini analar. Biz bilmirik nə çəkir anaların ürəyi. Ayağımız büdrüyüb daşa dəyəndə bizim. Bizə hər an lazımdır anaların köməyi. Haqqınızı heç cürə verə bilmərik sizin. Gəncliyini unudar, özlərini unudar. Dərdimizi çəkməkdən saçlarına dən düşər. Gözlərinin yaşını külək vurub qurudar. Üzlərinə qırışlar yaşından erkən düşər. İşimiz alınınca rahatlıq tapmayırlar. Özlərini günahkar sayır hər an analar. Səhəri diri açıb gecəni yatmayırlar. Hər evdə qəlbi kövrək, narahat bir ana var. Ürəkləri bizimlə gedib gələr hər yerə. Bizsiz nə yemək yeyər, nə su içər analar. Onlara həddən artıq doğma, əzizlik deyə nə bizdən inciyərlər, nə də küsər analar. Nə gecəsi gecədir, nə gündüzü gündüzdür. Gecə hamı yatmamış yatağa da girməzlər. Anaların haqqında deyilənlər dümdüzdür. Anaların yerini mələklər də verməzlər. Anaların duası möcüzələr törədər. Yataqda olsaq belə sağalarıq, ölmərik. Haqqı çəkiyə gəlməz, elə ona görə də anaların haqqını biz qaytara bilmərik.